Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra hərbiçilərə verilən maaşlarla bağlı radikal dəyişiklik edilib. Bunu Milli Məclisin bu gün keçirilən iclasında deputat Azayquliyev dedi. O, qanunvericilikdə dəyişiklik təklifi ilə çıxış etdi. İndi qüvvədə olan qanunun müəyyən maddəsinə əsasən döyüş şəraitində qulluq edənlərə, döyüş bölgəsində qulluq edənlərə bu 2 qat pul ödənişi nəzərdə tutulur. İndi hal-hazırda bilirsiniz ki Ə, Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra ə, bu istiqamətdə vəziyyət radikal dəyişibdir. Ona görə də hətta bunla bağlı bilirsiniz ki, müvafiq dövlət qurumları da həm Müdafiə Nazirliyi, həm Maliyyə Nazirliyi məlumat verdi ki, ə, biz hal-hazırda bu istiqamətdə müəyyən hesablamalar apararıq və əlbəttə ki, tam hesablanmalar mövqe edilirikdən sonra və hazırki pul ödənişinin kimə şamil edilməsi haqqında konkret bir mövqeyə gəldikdən sonra bu ödənişdə olacaq. Mən də tərəfdariyam ki, bu ödənişlər olsun. Doğrudan da indi bizim əsgərlərimiz, hərbiçilərimiz çox ağır bir şəraitdə, riskli şəraitdə, hətta mövcud iqlim şəraitini nəzərə alaraq biz bunu diqqətə almalıyıq. Qulluqların davam etdirilər. Ancaq qanunvericinin bu hissəsində mənə görə gəlir ki, bu məsələ müzakirə olunmamalıdır. Konkret or döyüş şəraitində və döyüş bölgəsində ifadəsi yazılıbdır. Ona görə də əgər biz sonrakı mərhələdə bu pul təminat nöqtəsindən keçmək istəyisə, mütləq onun hüquqi bir bazasına muvafiq dəyişikliklər olunmalıdır. Ona görə də mən Cəfət Məmmədovdan xahiş edərdim ki, bu məsələni şərh etsin, çünki ictimaiyyətə də bundan bağlı dediyim kimi gələcək müzakirələr olunur və yaxşı olar ki, Milli Məclis buna rəsmi münasibət bildirsin. Müdafiə, təhlükəsizlik və korrupsiyayla mübarizə komitəsinin sədri Ziyafət Əskərov isə bildirdi ki, həbslilərin maaşı ilə bağlı məsələ yeni hazırlanan qanun layihəsində Ləri. əksini tapacaq. Bu məsələ ilə əlaqədar bildirmək istəyirəm ki, hazırda bizim müvafiq şöbə, komitə və müvafiq dövlət qurumları ilə bağlı konkret qanun layihəsi müzakirə olunur, razılaşdırmalar aparılır və o razılaşdırmaları biz əldə etdikdən sonra Milli Məclisə müzakirəsinə çıxaracağıq. Məsələyə spiker Sahibə Qafarov da münasibət bildirdi. O dedi ki, hazırda Qarabağ döyüş bölgəsi deyil.